Dövlət başçısı və bizdə deputatlar da yaxşı bilirlər ki, o korrupsiyanın mənbəyi dövlət qurumlarıdır, nazirliklərdir, dövlət şirkətləridir. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamil Emindir, qonağım isə iqtisadçı ekspert Azər Mehdiyevdir. Azər bəylə benzinin qiymətinin qalxmasını müzakirə edəcək. Azər bəy, xoş gördük sizi. Xoş gördük. Azər bəy, bildiyimiz kimi bu gündən etibarən ayı 95 markalı benzin 1 manat 45 qəpikdən 1 manat 60 qəpiyə, ayı 98 markalı benzin isə 1 manat 60 qəpikdən 1 manat 90 qəpiyə qaldırılıbdır. SOKA isə bunu mənbə ölkədə qiymət artımı ilə əlaqələndirib. SOKA'nın bu açıqlamasını doğru hesab edirsinizmi? Yəni bir məntiq əsası var mı bunun? SOKAR onu ölkə daxilində qiymətin artması ilə deyil, daha çox bilirik ki, A95, A95 və A98 markalı benzinlər ölkədə istehsal olunmur. SOKAR onu xaricdən alıb gətirir və dünya bazarında da neftin qiyməti qalxanda istər-istəməz benzinin istehsal qiyməti qalxır və ona görə də SOKAR'ın da izahı ondan ibarətdir ki, dünya bazarlarında bu qiymətlər qalxdığına görə ölkəyə 95 və 98 benzinlərin gətirilməsi baha başa gəlir və buna görə də qiymətin qaldırılması baş verir. Yəni, Azərbaycanda ümumiyyətlə benzinlər iki qrupa bölünür. 92 benzin ölkədə qiyməti dövlət tərəfindən tənzimlənir, ölkədə istehsal olunur və onun qiyməti qaldırılmayıb. Ancaq 95 və 98 markalı benzinlər ölkəyə idxal olunur, çünki bizdə SOKAR onları istehsal eləmir. İdxal olunduğuna görə də artıq idxal qiymətləri qalxdığına görə SOKAR bununla əsaslandırıb qiymətlərin qaldırılması həyata keçirir. Yəni SOKAR'ın əsaslandırılması düzgündürmü? Azərbaycan özü neft-qaz satan ölkədir. Bugünkü məlumata görə qazın Avropa bazarında qiyməti rekord həddə çatıb. 840 dollar, neft isə 74 dollar keçib. Biz özümüz neft-qaz istehsal edən, ixrac edən ölkə olduğumuz halda bu doğrudur. İnsanları narahat edən budur. Neft-qaz istehsal edən ölkə ola bilərik. Yəni, bilirik ki, neft-qaz istehsal edən ölkə olaraq ölkə daxilində həm neftin, həm ki benzinin, həm də qazın, təbii qazın əhaliyyə satış qiymətləri dövlət tərəfindən tənzimlənir. Ancaq əvvəllər 95 markalı benzin ölkədə istehsal olunurdu. Ona görə də o da qiymət tənzimlənən məhsulların siyasında idi. Ancaq artıq Azərbaycanın 95-98 istehsal olunmadığına görə və idxal olunduğuna görə, özdə bunu da yalnız SOKAR idxal edir. Və onların da qiyməti dövlət tərəfindən tənzimlənmir, idxal qiymətlərinə uyğun olaraq bu proses həyata keçirilir. Təbii ki, burada bir siyasət məsələsinə baxmaq lazımdır. Çünki bizim əhali dünya bazarında neftin qiymətinin necə olmasından asılı olmaq, qiymətlərin ölkə daxilində sabit olmasına alışır. Çünki bizdə dövlət bu qiymətləri tənzimləyən qiymətlər siyasətinə daxildir və uzun illər hökumət müəyyən dövrdən bir dövlətin tarif şurasının qərarı ilə qiymətlərdə dəyişiklik baş verirdi. Ancaq son vaxtlar 95-98-in qiymətində məhz dünya bazarında neftin qiymətinə uyğun olaraq və idxal qiymətlərinə uyğun olaraq qiymətin qalxması baş verir. Öz-özlüyündə narahatlıq yaradan məqam 95-98-in dünya bazar qiymətlərinə uyğun olaraq qiymətin qalxması məsələsi olmalı deyil. Əvvəla, əgər fikir verirsə, SOKAR hər zaman izahında deyir ki, ölkədə 95 benzin, 98 benzini istehlak edən avtomobillər azdır. Və bunlar qiyməti çox yüksək olan avtomobillər və əhalinin geniş təbəqələri bu avtomobillərdən istifadə eləmir. Ancaq bu fikri söyləmək üçün nə qədər əsaslıdır? Təəssüf ki, bunu əsaslandıra biləcək statistik rəqəmlər əlimizdə yoxdur. Məsələ ondan ibarətdir ki, son illər bizim müşahidələrimiz də göstərir ki, ölkədə 92 benzinin keyfiyyətindən çox böyük narazılıq var. Və insanların böyük əksəriyyəti 92 benzindən istifadə edildikdə avtomobillərdə ciddi problemlər yarandığına görə, avtomobillərdə daha çox 95 benzindən istifadə edirlər. Ona görə də məsələn biz Dövlət Sıxlıq Komitəsinin məlumatlarına baxanda ölkədə son illər 92, 95 və 98 markalı benzinlərin hər birinin istehlak dinamikası necə dəyişir, o suala cavab verə bilmirik. Ölkə daxilində 92-nin keyfiyyəti zəif olmasına rəğmən, insanları qaniə etməməsinə rəğmən, ancaq əvvəl qiymət dövlət tərəfindən tənzimlədiyindən alternativ olaraq bu benzin ölkəyə gətirilməsi təmin olunmur. İndi, əgər ölkəyə alternativ 92 benzin gətirilərsə və bu təbii ki, bu halda qiymət tənzimlənməyəcək, necə ki, 95-98 benzinin qiymətində baş verən artımlar burada da baş verə bilər. Ancaq burada önəmli bir şey ola bilər.
Sokarın istehsal ettiği 92 eğer insanlar narahat edirse ve narazıdırsa, onda imkan verin alternatif olarak ülkeye 92 de ithal olunsun. Ve onun arasında bir rekabet olsun. Biri kıymet tanzimlemeye kıymet olsun. Biri de bir kadar ondan baha, herhalde 95'ten daha ucuz, 92 olacak ülkede. Bir hali normal şekilde bu benzinden istifade edilecek. En azı sokar da görecek ki, onun benzinin keyfiyetiyle ülkeye ithal olunan 92'nin keyfiyetine ne kadar fark var. Ve bu bir rekabet mühiti oluşturabilir. Hükümet buna imkan verilir. Aynı şeyi biz dizel hakkında diyebiliriz. Yani dizelin kıymetinde değişiklik olmayıpsa yine de dizelden istifade edilen böyle diyelim ki avtomobil sahiplerinin büyük ekseriyeti ülkede teklif olunan dizelin keyfiyetiyle bağlı çok büyük narazılık var. Yine de ithal olunan dizele insanlar böyle diyelim ki istifade etmeye mecburlar. Yani buna göre de indiki halde benzinin kıymetinin kalkması tabii ki biz tedricen belə deyək ki benzinin qiymətlərinin də dünya bazar qiymətlərinə uyğunlaşdırma səviyyəsinə gəlib çatmış. Ölkədə məsələn əvvəllər dünya bazarında neftin qiyməti bu qədər yüksək olmasına rəğmən insanlar benzin dövlətin tənzimlədiyi bir qədər ucuz qiymətlə alırdı. Ancaq indiki elə dövlətin tənzimlədiyi qiymətlər də prinsip etibarilə belə deyək ki dünya bazar qiymətinə bu qədər də çox fərqlənmir. Elə düzdür. Biz deyə bilərik 92 1 manatdır. Ancaq həmin o 92 ölkəyə ithal olunarsa hər halda onun qiyməti 95'ten daha ucuz olacak ve insanlar 1 manat 60 kepeye vezni litrine 1 manat 40 kepe vermekten o 92'ni alabilirler alternatifi. Yani burada daha çok o inhisarçılık mühütü ve hem de ülke yine de bu 95-98'i yalnız sukar ithal edilir. Niye? Mesela o bizde bu kadar bir neçe müxtelif firmalar olmasına rağmen perakende yanacak doldurma mentegelerinde niye o şirketler ölkəmin o benzinin ölkəyə gətirilməsi üçün zəruri infrastruktur yaradıb, o benzinin alternativləri deyək ki, rəqabətli bir gətirilməsi gəlməsini təmin edəndir. Yəni, problem burada insarçılıq mülkündədir və insarçılıq mülkündən yaranan sokların yaratdığı keyfiyyətsiz malların əhaliyə təqdim olunmasıdır. Azər bəy, üzr istəyirəm, soka böyük bir dövlət şirkətidir. Bəli. Hansı ki özü də Türkiyədə çox böyük bir star zavodu, mən bildiyim qədər çox böyük sərmayə yatırıb. Bakı şəhərində də bildiyim qədər neft imal zavodu var. Niyə məhz bax bu ayı 95 və ayı 98 markalı benzini öz müəssisəmizdə, hansısa neft zavodlarımızda istehsal etmirik? Məsələ gedib Türkiyədə qurduğumuz o böyük neft zavodunu ölkəmizdə buna yatırım yapıb, bu işləri burada da təşkil edə bilərik. Burada iki məsələni bir-birindən qatmaq lazımdır. Birincisi, Türkiyədə star zavodunun tikilməsi, investisiya baxımından, yəni indi layihələr nə qədər doğru həyata keçirilir, mən onun o tərəfinə toxunmuram. Bir, belə deyək ki, o bir başqa mövzudur. Ölkə daxilində benzin istehsalına gəldikdə isə, burada 2012-ci illərdə Qaradağda, ümumiyyətlə bu Bakı Neft Ayırma Zavodunun şəhərdən çıxarılması bir Qaradağda yeni bir neft emalı kompleksinin tikintisi nəzərdə tutulurdu və hesab olunurdu ki, əgər o kompleks tikilib istifadəyə verilsəydi, orada Avro 5, Avro 6, Avro 7 standartlarına uyğun benzin istehsal olunacaq və daha keyfiyyətli benzin istehsal olunacaq. Lakin sonradan neftin qiymətinin düşməsi ilə, artıq dünya bazarında neftin qiymətinin düşdüyü ölkədə neft gəlirinin azalması ilə bu layihədən imtina elədilər və qərara gəldilər ki, Bakıda olan neft ayırma zavodunu yenidən qursunlar və orada belə deyək Avro standartlarına, Avro 5 standartlarına uyğun benzin istehsal olunsun. Təəssüf ki, bu məsələ ildən ilə uzanır. Yəni onun o yenidən qurulmasına həm sokar tərəfindən, həm dövlət büdcəsinə böyük miqdarda vəsait ayırmasına rəğmən bu yenidən qurma prosesləri ləngiyir. Hələ indi də deyirlər o 2024-cü ilə qədər proses davam edəcək. Və ona görə də sokarın bu saat həmin neft ayırma zavodunda istehsal olunan benzin, onun gücü belə deyək ki, hətta 92 olan tələbi tam ödəmək imkanlarına çatma olduğuna görə bütün istehsalı yönəldilər 92 benzin istehsalına. Hər halda onların izahı belədir. Bu sual daha çox sokara ünvanlanmalı bir sualdır. Və ona görə də artıq o 95-98'in istehsalını onlar belə deyək ki, güc ayırmırlar. Əsasən 92 istehsalından bunu başlatırlar. Ancaq burada məsələ yenirəm ki, ölkədə istehsal olunan 92 benzinin keyfiyyəti ilə bağlı narazılıqlardır ki, bu da ciddi bir problem olaraq illərlə ki davam edir. Bu benzinin qiymətinin qalxması hansı sahələr daha çox əhatə edəcək və əhali bundan ciddi ziyan görəcəkmi sizcə? Ümumiyyətlə, insandaşın cibinə nə dərəcədə təsir edəcək? Ümumiyyətlə, benzinin qiymətinin qalxmasından olmayaraq qalxmayacaq.
ölkə iqtisadiyyatında qiymətlərin qalxması prosesi gedir. Biz bunu marketlerde her gün insanlar hiss edirlər. Yəni ölkə iqtisadiyyatındaki indiki durum elədir ki, qiymət qalxma prosesi qaçılmaz olarak gedir. Yanacağın qiyməti təbii ki birbaşa həm psixoloji həm də birbaşa təsir göstərir. İndi mən yenirəm ki, təəssüf bizdə mənim əlimdə o statistika yoxdur ki, bugün 95-98 benzindən istifadə edilən təsərrüfat strukturları nə qədərdir və bu dolayısıyla qiymətlərə hansı təsir göstərir. Ancaq fakt odur ki, bayaq dediyim səbəblərdən ki, insanlar 92 benzin əvəzinə belə 95 benzin istifadə etməyə çalışırlar və bu da istər istəməz həm avtomobillərdə istifadə olunan benzin formasında əhalinin belə deyək ki, istehlak xərclərinin artmasına gətirib çıxarır. Bu böyük bir istiqamətdir. Ancaq bunun təsirinin birbaşa qiymətləndirilməsi ilə bağlı təəssüf ki, mövcud statistik baza bunu qiymətləndirməyə imkan verir. Burada mənim də belə bir hesablamam yoxdur. Azər bəy, bugün bu benzin qiymətinin bahalaşması ilə bağlı deputat Eldar Quliyev deyib ki, vətəndaşların narazılığı başa düşünəndir, amma hökumətin vəziyyətini də nəzərə almaq lazımdır. Qarabağda quzuluq işləri gedir. Yəni ki, bu benzin qiymətinin qalxması vətəndaşlar buna dözməlidirlər və belə deyək, konkret. Bu halda insanların bu yaşayış səviyyəsini və deputatlar və yaxud məmurlar özləri nəzərə alırlarmı? Ümumiyyətlə, İqtisadi səsli yetişiriksa, mən deputatın burada nə dediyi və o deputat nə dərəcədə bunu bir ciddi amil kimi əsaslandırır, mən bu barədə fikir bildirmək istəmirəm. Təbii ki, onun seçiciləri bu barədə fikir söyləsinlər, yəni belə bir deputat seçdiklərinə görə. Ancaq 95-98 benzinin qiymətinin qalxmasının belə deyək, Qarabağda gedən yenidən qurma işlərinin heç bir aidiyyəti yoxdur. Yenə də bu ölkəyə idxal olunan benzindir. İdxal qiymətlər qalxdığına görə burada da qiymətlər qalxır. Burada o qiymətin ucuzlaşdırılması üçün hansı əlavə siyasət həyata keçirilməlidir mübahisəli sualdır. Doğrudan da 95-98-in benzinin istifadə dərəcələri qiymətləndirilməlidir. Yəni əhalinin reaksiyası daha çox ümumiyyətlə yanacağın qiymət qalxmasına, ümumiyyətlə qiymət qalxmasına əhalinin hər zaman belə bir reaksiyaları olur. Ona görə də bu məsələdə belə deyək də bunun emosional tərəfi atılmalı. Deputat bunun belə deyək, deputatın yanaşması doğru deyil. Bəli, yenə ona görə ki, 95-98 benzin qiyməti qalxmasının nə dövlət büdcəsinin gəlirlərinə hər hansı bir formada təsiri yoxdur. Bu idxalla bağlı qalxan bir qiymətdir. Əhalinin, dövlətin həyatı keçirdiyi siyasət 92 benzinin də özünü göstərir. Dizelin qiymətini də özünü göstərir. O qiymətlərdə hər hansı bir dəyişiklik baş vermir. Yəni bu baxımdan Qarabağda baş verən yenidən qurma işlərini isə, oraya çəkilən xərcləri isə əhalinin içində yükləməkdənsə artıq dövlət başçısı özü də dedi ki, korrupsiya olmasaydı dövlət büdcəsinin gəlirlərinə qırılırlardı. Və dövlət başçısı və bizdə deputatlar da yaxşı bilirlər ki, o korrupsiyanın mənbəyi dövlət qurumlarıdır, nazirliklərdir, dövlət şirkətləridir. Elə SOCAR-ın özünün fəaliyyətini şəffaflıq və hesabatlığı ilə bağlı o qədər böyük problemlər var. Deputat yaxşı olar ki, diqqətini həmin o şəffaflıq, hesabatlıq məsələlərinə yönəltsin, şirkətlərin daha səmərəli işləməsini təmin etməyə yönəlik bir fəaliyyət göstərsin, ondan sonra əhalidən fədakarlıq tələb edir. Çox sağ olun, Azər bəy, təşəkkür edirəm. Sağ olun.